Şəhərin tam mərkəzində Tibb Universiteti, Amerika və Türkiyə səfirlikləri, həmçinin Koala, Zorge və Koroğlu parklarının yanında. Gördüyünüz bu binanın həyətində yeni tikili 8 mərtəbəli binanın ikinci mərtəbəsində gözəl bir mənzil satışa çıxıb, əziz və dəyərli izləyicilərimiz. Keçsə də mənzillə də sizi yaxından tanış edim. Bakının mərkəzi gözəl bir hissəsində satışa çıxmış, iki otağı düzəlmiş, tam əşyalı şəkildə satılan mənzili təqdim edirəm, əziz və dəyərli izləyicilərimiz. Bura mənzilin qonaq otağıdır. Mənzilimiz tam əşyalı şəkildə satılır. Liftli 8 mərtəbəli yeni tikili binanın ikinci mərtəbəsindədir. Bura eyvan hissəsidir mənzilə. Qonaq yataq otağı kimi istifadə olunur, bağlıdır. Tibb Universiteti, Amerika Səfirliyi, Maliyyə Nazirliyi, Koala, Zorge, Dədə Qorqud və Koroğlu parklarına piyada məsafədə yerləşir. Qonaq otağımız, mətbəximiz bu şəkildə yerləşir və sonda mənzilin ümumi sanuzeli. Qiymət yazı hissəsində qeyd olunacaq. Təbii ki, qiymətdə də razılaşmaq mümkündür.